ölməmişdim. Elə ki, bir gün qabaq gəldi gecə, qucaqladı məni. Mən kuxunada oturmuşdum. Qucaqladı arxadan. Öpür mənim başımdan. Öpür, öpür başımdan. Dedim, anar boğuluram. Nə çox öptürsən məni, qurban olum sənə. Öpdü, öpdü, güclə ayrıldı məndən. Dedim, anar, bəs boğuluram da, məndə də nəfəsim çatmır. Getdi, səhər tezdən gəldi. Qayıtdı ki, mama, bax, bugündən anar oğlun yoxdur. Yadından çıxart, anar yoxdur. Dedim, anar, elə niyə deyirsən, Allah eləməsin, qoy mən ölüm sənin qabağında. Dedim, mama, sənə deyirəm, anarın adını yadından çıxar, anar yoxdur. Sonra getdi qızım, bir 15 dəqiqə keçmədi, yenə gəldi. Belə. Dedim, mama, eşitdim mən sənə nə dedi. Anarı yadından çıxar, anar yoxdur. Yenə dedim, anar, elə şey demək, yenə. Niyə elə deyirsən, mən pis oluram, axı, qoy mən ölüm sənə.